Larıham olan Hristiyan oldu. Gitmedi. Görək Cavanşir müəllimin sualı var. Mustafa kişi, Mustafa dayı. Mən deyəcəm təzdən. Üç dəfə nişan aparmısan, helə? Üç dəfə nişan aparmısan da, nişan takmışsın. Zəif eşidir, siz deyin, mən sual verim. Üç dəfə nişan aparmısan. Bəli. Üç dəfə oğlu evləndirmisən, bir oğlu üç dəfə evləndirmisən. Düzdür? Mən. O gəlindən hansından razıydın sən? İkincidən. Dedim. İkincidən. Mən niyə qoydun boşansın? Yox, bu dəfələrlə getdik deyil, gəlməyib. Sən bir de görüm. İndi biz də axsaqqallı qismət olsa, səndən sonra gələrik, o yaşa çatarıq. Sən düzgün axsaqqallıq eləmisən, yoxsa yox? Deyir ki... Özündə taqsır görürsən, yoxsa yox? Deyir, sən düzgün axsaqqallıq mı etmisən, özündə taqsır görürsən, yoxsa yox? Heç təqsirin yoxdur sənin bu proseslərdə. Özündə, özündə taqsırıq bilirsən, harada görürsən? Hə. Birinci gəlindən boşanandan sonra... Elə birinci gəlində, birinci gəlində, çünki, bir dəqiqə, bir dəqiqə deyən Mustafa dayı, birinci gəlində ki, sən oğlun atası kimi yıxılmışsan olan ayağın altında, orada səhv eləmişsən, orada körlamışsan işləri. Elə deyir, birinci gəlində körlamışsan işləri. Hə, o ayaq altına ki, yıxılmışsan, bir dəqiqə qulaq as mənə, əvvəla kişi ayaq altına yıxılmaz. Qulaq as, qoy yerə mikrofonu, qulaq as. Hə. Allah sana qismət eləmək. Mikrofon onun çörə ağacıdır, qoy qismət eləsin. Ay qardaş. Mən 50 ildir mikrofon tuturam, sən narahat ol mikrofona görə. Ya sən danış ya mən. Yo, mən sözümü deyirəm, sən deyirsən mikrofonu qoy, niyə qoyum yerə mikrofonu? Nəyə görə? Sən səhv buraxmısan, biz də ekspert kimi səhvlərə, düz adamlara, səhv adamlara köməklik eləmək istəyirik. Sən 5 nəfər adamın arasında narazılıq eləyirsən. Bunların hamısı pis oldu, sən yaxşı oldun. Qızın, oğlun, 3 dənə də gəlinin. Bir deyə görüm, deyirsən ki, sən axsaqqal kimi, mən axsaqqal kimi, heç vaxt deyil, qarasaqqal kimi, nə oğlumun, nə gəlinin ayağına yıxılmaram. Bu bir. İkinci bir tərəfdən, ikinci dəfə sən oğlu və evləndirdi, onun qulağını bura bilmirdin ki, ay bala, məni bu yaşımda mən o qızın barmağına üzük taxın, bu gəlim, niyə? Nəyə görə? Axırı da belə olur da. Danış indi. Fərdim fikrim. İndi, indi xaş eləyirəm. Deyir, hələ ora gəlib çatmırıq axı. Yox, ora gəlib çataq sonra. Qoyun. Yox, mənim dediyimdən... Səhv eləyib ona görə atıb. Yox, səhv eləmək, bəs uşaqlar oğul atıb, qız atıb. Gəlinlər gəlib deyə ikinci gəlin yaxşıdır. Atıb onların övladlarının səhvi, deyil, nə qədər də... Ay, qardaş. İkinci gəlin yaxşıdırsa, yaxşıdırsa gəlib... Ola bilər ki, harcısı səhv elə bilər, amma çölə atmaq. Hələ bir çölə atmağa qədər bir görək nə var, nə yox, görür yaxın nə var. Maşallah, yaxşısan, elə danışırsan, belə ləzzət eləyir. Mən danışanda fikriniz harada idi ki? Yox, mənim fikrim elə sizdə olubdur. Mən ərz elərdim ki, bəli, birinci gəlin boşamaq istəyəndə evdə mən yıxıldım oğlumun ayaqlarına. Lazım deyildi yıxılmaq. Bu addımı atma. Oğlum dedi ki, bu deyir, mən uşağa baxa bilmirəm. Adam uşağa baxa bilməyəndə mən boşanır. Mən onu məcbur eləyə bilməzdim. Mənim ikinci günahım özümə bağışlamaq. Ay, sağ ol, ben onları deyirəm. Qulaq as, sən mənə... Qulaq asıram da, bəs elə qulaq as, sənə qulaq asırıq da. Sən dil oxuyamamışam ki. Bağa gedəndə bir kətçimiz avtobusda dedi ki, eşitdim oğlun ayrılıb. Əgər qız alırsınız, özünüz bilərsiniz. Birinci Qarabağ müharibəsindən sonra. Bəs kətçimizin qızı ərə getmişdi. Bir ayın gəlini olub. Əri müharibədə şəhid olub. Şəhid olub. İndi qaçqındırlar. Mən gəlib bunu yoldaşıma dedim ki, bəs kətçimiz tanıyırsan, plan kəs, fikrin məndə olsun, sonra sual vermə. Plankəs belə dedi, yoldaşı Qarabağ müharibəsində şəhid olub, bir ayın gəlini olub, nə hamilədir, nə uşağı. Dayı. Gedib onu gətirək. Yoldaşı rəhmətə gedib və deyir ki, yoldaşım rəhmətə gedən günü mən ölmüşəm. Sallıq, qoy bir kəlməmi deyim. Anası oğluna deyir ki, atam belə deyir,
Oğlum həyasız, utanmamış, anasına nə desə yaxşıdır. Qız istəyirəm, indi Cavanşır mənim. Mən bir dənə onda gələk, əlimi vurub deyəkdim, gedək o fələkəsin qızın gətirir. Cavanşır müəllim onu deyir, hə? Dayı, Cavanşır müəllim onu deyir. Mən də onu deyirəm. İndi sən nə qədər qulaq... Qurdalasam da... Dayı, mən də onu deyirəm, sənə qurbanım. Sən başa düşkünəm, biz səni müdafiə eləmək istəyirik. Ali məktəbə qabılı ola bilməyib. Ali məktəbə qabılı. O eşitmir, amma mən əminəm ki, tamaşaçılar məni eşidir. Qurdalamaq lazımdır. Mustafa dayı, bir dəqiqə. Mən bilirəm ki, eşitmədiyi üçün rahat deyirəm. Mən buradayam, oğluna, qızına deyirəm. İtirəcəksiniz. O qədər pis xışıltı bir var ki sinədə. Mən burada qulağım tutulur. Onun çox güman ki, ciddi problemləri var, qaraciyərlə bağlı və s.